Norveçdə yeni növ koronavirus epidemiyası nəzarət altına alınıb və xəstəliyin ötürülmə sürəti 0.7-yə qədər azalıb. Big Azın T24-də istinadən verdiyi xəbərə görə, bu barədə Norveçin səhiyyə naziri Bent Hoye bildirib. Norveçdə koronavirus diaqnozunun Orta hesabla 0.7 nəfəri yoluxdurduğunu deyən Hoye hökumətin bu göstəricisini ən çox 1 nəfərlə məhdudlaşdırmağa çalışdığını deyib. Norveç hökuməti məktəblərin bağlanması, daxil məhdudlaşdırıcısı tədbirlərinin aprelin sonuna qədər uzadılıb uzadılmayacağı barədə qərarı aprelin 8-də elan edəcək. İlk koronavirus xəstəsinin fevralın 26-sında qeydə alındığı bu ölkədə artıq 5866 nəfər bu xəstəliyə yoluxub, 78 nəfər isə dünyasını dəyişib.